Salam əziz kanal izləyiciləri, bu gün sizləri Binəqədi qəsəbəsindən Gülüstan küçəsindən salamlayırıq. Gördüyünüz kimi belə bir gözəl şəxsi tikili ev satışdadır. Evimiz 4 otaqdan ibarətdir. Həyətinin görünüşünü hər tərəfini çəkək göstərək. Həyətində trapna kimi var gördüyünüz kimi. Evimiz 7 daş kürsüdədir. Həyətində sanuzel də var. Həyətində sanuzel də var. Həyətində sanuzeli. Evimizin çox gözəl görünüşü var. Daxil olaq evin içərisinə. Qoşa daşla inşa edilib. Evimizin belə bir gözəl giriş hissəsi var. Sol tərəfdə yerləşir evimizin belə bir gözəl mətbəx hissəsi. Gördüyünüz kimi mətbəxi də təzədir. Hamısı qalır. Burada isə belə detski yataq otağı. Burada isə əlavə belə bir ikinci bir yataq otağı. Evin sanuzelidir. Burası isə belə bir gözəl yataq otağı. Üçüncü bir yataq otağı. Burası evimizin gördüğünüz gibi belə bir qonaq otağı. Evimiz yerləşir Binəqədi qəsəbəsində Gülüstan küçəsində. Gördüyünüz kimi belə bir gözəl və səliqəli 4 otaqlı evimiz satılır. Bu evlə bağlı, qiymətlə bağlı kimin sualı varsa, yalnız bizimlə aşağıdakı nömrələrlə əlaqəyə saxlasın. Sağ olun, salamat qalın.